Baxtını Binəqədi rayonunda 3 nəfərin ölümü ilə nəticələnən yol qəzası baş verib. Yanvarın 18-də saat 7:00-də Binəqədi rayonu ərazisində Bakı şəhər sakin Əsədovun idarə etdiyi Hyundai və Elşən Eyvazovun idarə etdiyi Vaz 2109 markalı avtomobillər toquşub. Nəticədə Eyvazov və sərnişinləri Xanəhmd Əlibəyov və Zaur Həsənov hadisə yerində ölüb. Xəstəxanaya yerləşdirilmiş digər bir sərnişinin vəziyyətinin qənaətbaxş olduğu deyilir. Faqla bağlı araşdırma aparılır.